Bir adam atasını itirər, atası da qüdrətli adam olsa, güclü adam olsa, ona arxa dayaq olsa, həmişə qəmlənir ki, atamın ölən günüdür. Atam olsaydı, indi belə olmazdı. Atasını itirən, xüsusən az yaşında itirənlər bunu həyatında görür ki, atam olsaydı belə olmazdı. Onu dayaq bilir, onun nəzərini öz üzərində hiss eləyir. Atası ona güc verir, dəstək verir. Və insan özünü kimsəsiz hiss eləyir böyüksüz qalanda.